bugün kasasiya şikayətinə baxıldı. 2 martda bilirsiniz, Bakı Apellyasiya Məhkəməsi bizim verdiyimiz apellyasiya şikayətini təmin etməmişdi və Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünü qüvvədə saxlamışdı və Niyaməddin Əhmədov 3 maddə ilə təqsirli bilinərək 13 müddət azadlıqdan məhrum edilmişdi. Apellyasiya şikayət, kasasiya şikayəti verdi Bakı Apellyasiya Məhkəməsinin 2 mart qərarına və bir daha səsləndirdi ki, əsas hüquqları pozulub, məsələn, müdafiə hüququ pozulub, vaxtında ailəsinə məlumat verilməyib, təhdidlərə, təzyiqlərə məruz qalıb, iş materiallarında olan sübutlar qanunsuz yolla əldə edilib və sonradan məhkəmələr həmin sübutlara istinad edilib, ədalətli məhkəmə araşdırması hüququ pozulub, amma çox təəssüf ki, məhkəmə bizim arqumentlərə qiymət vermədi və kasasiya şikayətimizi təmin eləmədi. Niyaməddin Əhmədovun Azərbaycan Xalq Səfəsi Partiyası fəalı, xüsusilə də partiyanın sədri Əli bəy Kərimlinin mühafizəçisi olduğuna görə həbs olunduğu, şərlənərək həbs olunduğu, təkcə Azərbaycanda yox, dünyanın əksər ölkələrində Azərbaycanla bağlı çox məlumatı olan insanların hamısına məlum. Bugün Zübeydə xanım iddianın əsaslı olduğunu çoxlu sayda faktlarla sübut elədi. Bütün hüquqi prosedurlara uyğun olaraq Niyaməddin Əhmədovun əməllərində heç bir cinayət tərkibinin olmamasını konkret sübutlarla ifadə etdi. Ən başlıcası isə ona verilən işgəncələrlə bağlı bütün məhkəmə proseslərində geniş məlumat verilsə də Azərbaycan FEMİDAsı indiyə qədər bu məsələləri araşdırmaqdan imtina eləyir və bu da Azərbaycanda hüquq sisteminin necə çöktüyünün, Azərbaycanda ədalət hissinin tamamilə məhv olmasını sübut edən faktdır. Hesab edirəm ki, Azərbaycan məhkəmə sistemi hazırda rejimin təsiri altında köləlik siyasəti həyata keçirir. Məqsəd Azərbaycanda rejimin anti-hüquqi, anti-əxlaqi, anti-insani hərəkət və fəaliyyətlərini haqq qazandırmaqla məşğul. Əslində, bugünkü məhkəmə prosesini Azərbaycanda məhkəmə sisteminin çöküşünü göstərən yeni bir nümunə kimi təqdim eləmək olar.